Salam hörmətli izləyicilər. Hardayıq Babək? Məşdağa, Buzovna magistral yolun üstündə. Ərazidə. Bəh, Qardaş, şəxsi tikili axtarırdılar. Bizim talvırına qədər maşallah. Elə setkadır da hazır. Maşallah hə. Çöldəki əşyalar qalacaq ha, Turan. Götürməyəcək. Maşın salmaq üçün yeri də var. Bəli, bəli. Bura 2 dənə maşın rahatdan daxil olur. Rahat. Burada da bax belə düzəldib bir dənə zəhmət. Dəmir reşotkasına kimi hər cür şərait mövcud. Çox gözəl evdir. Turan, bu evin arxasında həyəti var ha, xəbərin var? Maşallah, keçək ondan. Hə, keçək bir dənə göstərək arxasını. Ay maşallah, əməlli başlı yer var. Hmm. Özdə rahat da keçirsən. Bəli, bəli. Çox rahat. 1.50 eni var. Maşallah. Buyur qardaş, çək. Aa, burada nələr var indi? Mən dedim axı sənə. Bu həyətin, Ay, gözəl. Həyətdə yoxsa saxlamaq üçün yeri, bəli. manqalxanasına Şəxsi tikilib də Turan bu, şəxsi tikildi. şəxsi tikili. Qiymət də ki ideal. Bu qiymət bu qədər ev axtaran var. 56 min manat. 56 min manat maşallah. Buyur qaqa, bura koridor kimidir. Burada bax belə mətbəxti var. Turan, bax buranı var ha, bu zalı var ha. Zalı bölə bilər. Elə belə də yaxşıdır qaqa, studiya şəklində müasir üslubdadır. Burada da qonaq otağı, görsən nə qəşənglik yığdırıblar. Bəli, dekorativ Bir dənə yığılır. də yataq otağı. Vallahi qiymət. Bax bu bizim birinci yataq 56 otağı. min dedin də. qaqa. Bəli, bəli, 56 min. Super qiymətdir. Bizim nə qədər tanklərimiz var deyə biz onları təklif eləməmişik həqiqətən. Vallahi hamısını itirdik ki. İndi görənlər həmin ev, bax bu evi görənlər agah olur. Mütləq gəlin. 100%, yəni yoldan da 100 metr arası var. Hə, tam mərkəzi yolun üstündədir. Nömrəmi qeyd edeyim qaqa 050 798 98 99 56 min əşyalı hə. Yox, bu əşyası mətbəx benim, amma sizə əşya qala bilər. Hə, 0 56 min manat. 050 798 98 99. Sağ olun, gələn görüşlərə qədər.